Salam əziz balalar. Bu gün mən sizə il niyə fəsillərə bölünür mövzusu haqqında qısa da olsa məlumat vermək istərdim. Qədim zamanlardan insan fəsillərin dəyişməsinə heyran qalır. Bu müəyyən suallar yaradırdı. Niyə yayda isti olur, qışda soyuq? Niyə qışda gecələr yaydakından daha uzundur? Biz bilirik ki, yer həm günəş ətrafında, həm də öz oxu ətrafında fırlanır. Günəş ətrafında dövrə vurarkən o həm də fırfıra kimi öz oxu ətrafında hərələnir. Əgər yer oxu yerin günəş ətrafında dolanma orbitinə nisbətdə düzbucaq altında olsaydı, onda ilin fəsilləri dəyişən bir şey olmayacaqdı. Günlərimiz isə bir-birini tam təkrar edəcəkdi. Lakin yer oxu mailidir. Niyə? Məsələ bundadır ki, yerə müxtəlif qüvvələr təsir edir. Əvvəla bu günəşin cazibəsidir. İkincisi ayın cazibəsidir. Üçüncüsü isə yerin özünün fırlanmasıdır. Nəticədə yer günəş ətrafında maili vəziyyətdə dövrə vurur. Bu vəziyyət bütün il boyu dəyişməz, qaldığından yer oxu həmişə bir nöqtəyə baxır. Qütb buluduzuna. Bu deməkdir ki, ilin müəyyən bir hissəsində şimal qütbü günəşə baxır, qalan hissəsində isə onu görmür. Həmin bu maili vəziyyət ucbatından günəşin birbaşa şüaları hərdən yer kürəsinin ekvator xəttindən şimaldakı hissəsinə, hərdən ekvator nahiyəsinə, hərdən də ekvatordan cənuba işıq salır. Düzbucaqlıq altında ənən günəş şüalarının müxtəlif mövsümlərdə yerin cürb cürük güşələrinə düşməsi səbəbindən planetimizin müxtəlif yerlərində ilin fəsilləri dəyişir. Şimal yarımkürəsi günəşə sarı çevriləndə, ekvatordan şimalda yerləşən ölkələrdə yay, cənubdakı ölkələrdə isə qış olur. Düz şüalar cənub yarımkürəsinə düşəndə isə orada yay olur. olur. Şimal yarımkürəsində isə qış olur. İlın ən uzun və ən qısa günləri qış və yay gün dönümü adlanır. Bütün yer üzündə ildə gecə ilə gündüzün bərabər olduğu cəmi 2 gün var. Bu payızda sentyabrın 23-də, yazda isə mart ayının təxminən 21-də baş verir.